Salam, əziz və hörmətli bizi izləyənlər. Mən buradan deməli hal-hazırda Neftçala rayonunun Gənclər İdman rəisi Yalçın Miriyevdən danışacağam. Yalçın Miriyev neçə illərdir ki bizim Neftçala rayonumuza idmanın rəisi təyin edilib. Təyin edilən gündən idman geridə qalıb. Yəni bu günləri mən buradan yenə deyirəm, cənab prezidentimə səslənirəm. Necə ki cənab prezident həmişə deyib ki, dövlətimizdə, Azərbaycanımızda, regionlarda, kəndlərdə, qəsəbələrdə idman yüksək sürətdə inkişaf eləməlidir. Bunu cənab prezidentimiz deyir. Amma cənab prezidentimizin tapşırıqlarına məhəl qoymayan Neftçala rayonunun idmanın rəisi Yalçın Miriyev neynir? Kağız üstündə yarış keçidir. Kağız üstündə pul əldə eləmək üçün yarış təyin edir. Kağızın üstündə görürük ki, yarış oldu, yerlər tutuldu, filan, bəsməkə və s. Arada bir də yalandan bir iki adama diplom zad verir, özün atır internetə, Facebookda işıqlandırır, görürük ki, Yalçın Miriyev nəsə böyük bir iş gördü. Xeyr! Yalçın Miriyev rayonda böyük korrupsiyayla məşğuldur. Yalçın Miriyev rayonda idmanın geri qalmasında birinci rolu vardır. Neftçala rayonunun idmanın rəisi Yalçın Miriyev. Ən birinci Neftçalamızın banka qəsəbəsində boks zalları, güləş zalları, futbol meydançaları, hamısın gəlin baxın görün hansı vəziyyətdədir. Halbuki Neftçala rayonunun banka qəsəbəsindən SSR çempionları çıxıb. Hal-hazırda qəsəbəmizdə də var elə bir insanlar. Bizim qəsəbəmiz idmanda həmişə tanınıb Neftçala rayonunun banka qəsəbəsi. Amma bu günləri Yalçın Miriyev xaraba qoyub bizim banka qəsəbə idmançılar geridə qalıb. Cavan kadrlar işə cəlb olunmur. Niyə görə Yalçın Miriyev Bakıda evi olmalıdır? Yalçın Miriyev küllü miqdarda pullar qazanmalıdır. Amma günləri cavanlar hamısı qalmalıdır geridə. İdmançılar qalmalıdır geridə. Niyə görə? Səbəb. Yalçın Miriyevin başı qarışıb ancaq pul yeməyə. Ona pul maraqlıdır Yalçın Miriyevə. Amma onu da deyim ki, Yalçın Miriyev hüquq mühafizə orqanları, dövlət təhlükəsizlik xidməti, baş prokurorluq hamısı tərəfindən yoxlanmalıdır. Yalçın Miriyev rayonda hansı addımları atır? Korrupsiya əməlləri vardır Yalçın Miriyevin. Yalçın Miriyev xarici maşın sürəcək, kimlərinsə balası böyüyüb başa çatdıracaq, idman əvəzinə gedib başqa şeylərə qurşanacaq. Bir nömrəli Yalçın Miriyevin rolu var. İdmançıların geridə qalmasında bir nömrəli Yalçın Miriyevin rolu var. Yalçın Miriyev bizim qəsəbəmizi, rayonumuzu bərbad vəziyyətə qoyub idman tərəfindən. Mən buradan Ali Baş Komandanına səslənirəm. Cənab Prezident, bu kimi insanlar həbs olmalıdır. Bu kimi insanlar, Yalçın Miriyev kimi insanlar cavab verməlidir xalqa, millətə, dövlətə. Ən birinci sakinlərə cavab verməlidir. Cavan-cavan idmançılarımız hamısı qalıb geridə. Şərait yoxdur, imkan yoxdur məşq eləməyə, idman keçməyə. Yalçın Miriyev korrupsiyayla, rüşvətxorluqla məşğul olan bir insandır. Diqqətinizə görə çox sağ olun, təşəkkür edirik.